Rəcəb ayı Peyğəmbər İcraminin sözlərində gəlibdir ki, Şəhrullahil Əsəm, Allahın əzəmətli ayı. Mərhum Əşəri kitabında, Nəvadir kitabında nəqlilik buyuray ki, niyə Rəcəb ayına Əsəb ya Əsəm deyilik? Dilləti budur ki, Allah Taala öz Peyğəmbərin ümmətinə bu ayda bütün rəhmətin nazil edir və çün ağır və haram aylardandır, bu ay Əsəm adlanıbdır. Rıza həm Əsəb deyilibdir, həm Əsəm deyilibdir. Əsəb deyilir, bunu çünki Allahın rəhməti nazil olay ümmətə və Əsəm deyilib, bunu çünki bu ayda müharibə eləmək olmaz, haram aylardan sanılır. Mərhum Səduq Savabul Əmal və İqabul Əmal kitabında bir uzun hədis nəqlilik Əbi Səid Xudridən ki, Peyğəmbərin ən böyük sahabələrindəndir. Buyurur ki, Peyğəmbər buyurdu ki, Ələ innə Rəcəbən Şəhrullahil Əsəm. Bilin ki, Rəcəb ayı Allahın çox əzəmətli bir ayıdır. Heç bir ay bu ay kimin hürmətlə və fəzilətdə Allah yanında yoxdur. Düzdür, cahiliyyətdə də bu ayı çox əzəmətlə baxarmışlar. İslam da ki gəldi, əzəmət bu ayı saxladı və hifz elədi. Peyğəmbər buyuruyor ki, Ələ innə Rəcəbən Şəhrullah. Rəcəb Allahın ayıdır və Şəban şəhri. Şəban ayı ki Rəcəbdən sonra gələcək, o mənim ayımdır. Və Ramazan şəhri ümməti. Ramazan ayı mənim ümmətimin ayıdır. Buyuruyor, Ələ fəmən samə min Rəcəb yəvmən, imanən və ihtisabən, istəvcəbə rizvanəllahil əkbər. De, hər kəs bir gün Rəcəbdən oruç tutdu Allaha görə, iman üzrə və Allah hesabinə, Allahın rizvanı əkbərin elə bil öz əlinə gətirir. Ən böyük Allahın rizayətin ələ gətirir. Və ətfə əsəumhu fi zalikəl yom qəzəbəllah. Allahın qəzəbin o bir gün oruç tutmaq söndürər qəzəb otun. Və əqləqə ənhu babən min əvvabin nar. O bir günə görə Allah Taala bir bab, bir qapı ot qaplarından bağlayar ona. Vəl o tiyə min ələ ərzə zəhəbən ma kanə bi əfzəl min sumi. Əgər bütün dünya dolu qızılla olaydı, onu ehsan eləydi Allah yolunda, bu bir gün orucunun savabı o ehsandan çox-çox üstün və yuxarı olacaq idi. Vəl o yəstəkmülü ləhu əcrəhu bi şeyin minəd dünya. Heç bir şey dünyadan tapa bilməzsən ki, verəsən elə bir savab əlvə gəlsin ki, o bir gün oruç tutmağın savabı olacaq. Dunəl həsənat, məcər böyük bir həsənələr, böyük yaxçı bir işlər ki, əzə əxləsəhu lillah, Allaha görə biri böyük iş görürsün. Məsələn, Allah yolunda biri canından keçir, şəhid olur. Bu, başqa bir əlbəttə savabdır. Vəli dünya malından, dünya işlərindən heç bir şey tapanməzsən ki, o günün orucunun fəziləti kimin fəziləti olsun. Bu, xub, bu günüzüdür, oruç tutdu. Allah Taala belə savab verən və ləhu əzə əmsa. Vəl bir yandan, gecə də ki oldu, yəni orucu qurtardı, orucunu açdı. Əşru dəvatin müstəcabat. Allah Taala 10 dənə ona dəvəti müstəcab qoyar. Nə bir dəvət, nə bir dua. 10 müstəcab dua Allah Taala onun üçün saxlayar. Əzə dəə bi şeyin fi acilid dünya əta. Mümkündür bu dünyadan bir şey istəsin, Allah Taala mümkündür ona versin. Və illə əgər verməsə də, iddəxərə ləhu minəl xeyr, əfzələ ma dəa bihi dain min əvliyai və əhibbai və əsviyai. Əgər fərz də verməsə bu dünyada o istədiyin, ona zəxirə elər, saxlayar ona xeyr və öz ehsanına Allah Taala bütün o dualar ki, əvliya ilahi eləyib, Allahın həbibləri, məhbubları, əsfiyaları, seçilmiş insanları Allah Taalanın yanında əzəmətli insanlar dua eləyib, onların dualarından əfzəl, baş və artıq xeyr Allah Taala ona zəxirə elər. Və mən sabah min rəcəm yəvmeyn, əgər iki gün oruç tuta bildi, ləm yəsəfil vasifun min əhli səmai vəl ərz ma ləhu indəllah minəl kəramə. Peyğəmbər buyuruyor, heç kəs yer üzündə, göy üzündə olanlardan eləyənməz, tovsif eləsin, saysın
وصف لسون که الله تعالی کرامتدن و عظمتدن و اجردن اونا نویرجخ. مثل اجور عشرت من صادقین فی عمرهم، الا بیل یه اون نفر صادق انسانلر که پیغمبرلرنن بلار بیر جلبلر، الا اولارنن یخون انسانلر صادق انسانلر عمرلرنده نه قده سواب لسونلر. الله تعالی بنا ای بیله سواب برر و شفع یوم القیامه و الله تعالی قیامت جنه منی شفی قرار برر، یعنی باشقالارا شفاعت الر. فی مثل ما یشفعون فی، نزا چی صادق انسانلر شفی olacaqlar. Bu da şəfi olar. Və yəhşuruhu məhum. Allah Ta'ala bu insani sadiq insanlarına məhşur elər. Onların zümrəsində, onların dəstəsində, hətta yədxuləl cənnə. Ta cənnətə varid olsun və yəkunə min rufəqaihim. Ta onlarla rəfiq olsun, bir yerdə olsun. Hədisin davamında Həzrət buyuray, əgər 3 gün oruç tutdu nəcür olar, 4 gün oruç tutsa nəcür olar? تا اینکه بیر نفر گیده قیل یا نبی الله فمن عجز ان سیام رجب، این دی بیردن بیری زعیف اولدی الیه بیلمدی رجب آین اروش دستون لزعفن او علتن خستنجی اولدی او امرأتون غیر و طاهره یا خانم دی ازرو باردی الیه بیلمی اروش دستون یسن اومازا نینه سون یا رسول الله لینال ما وصفت، تا الیه بیلسون او صوابلار چی سن دمیشتون اونا ال تابسون اونی ال جهترسون oruç tutabilmeyin ve nezir o sevapları eline getirsin. قَالَ يَتَصَدَّقْ ف۪ي كُلِّ يَوْمٍ بِرَغِيفٍ عَلَى الْمَسَاجِينَ Hatta gal her gün oruç tutabilmeyin. Bir mescin, bir yoksul üçün, bir rəğif, bir balaca bir tike çöre olmalı olsa ihsan edersin. وَالَّذ۪ي نَفْس۪ي بَيَدِهِ اِنَّهُ اِذَا تَصَدَّقَ بِهَذِ الصَّدَقَةِ كُلَّ يَوْمٍ يَنَالُ مَا وَسَفْتَ Deyəcər Allah'a and içəydi, o Allah içi mənim nəfsim onun əlindədir. Əgər biri Allah'a görə Rəcəb ayında hər bir gün eləyəlmi oruç tutsun, bir sədaqa versin bir nəfərə, o savablar içi mən sandım və saydım, o savabları Allah Ta'ala ona verər. Hətta və əksər, mümkündür ondan da artıq versin. Pəs Rəcəb ayı çoxlu fəzilətli və kəramətli bir aydı. Mənta bu oruçların içində ki, hər günü yaxşıdır oruç tutmaq Rəcəb ayını, bir neçə günləri var, artıq savabı vardı. Çox üstündə təkidlə bizə deyiblər. Onların biri birinci gün Rəcəbdəndir. İbn-i Salih Hərəvi, İmam Rıza aleyhissalatu vəssalamın yoxun sahabələrindəndir. O nəqlili İmam Rıza aleyhissalatu vəssalamdan buyuruyor ki, Mən samə əvvələ yəvmin min Rəcəb, rəziyallahu ənhu yəvmə yəlqa. Əgər bir insan birinci gün Rəcəb ayının orucunu tutsa, Allah Ta'ala ondan razı olar. O günü ki Allah'a mülaqat eləyəcək. O günü ki Allah'ı görəcək. Yəni qiyamət günündə Allah Ta'ala ondan razı olacaq. Və mən samə yəvməyin min Rəcəb. Hala birinci, ikincisini də tutdu. Rəziyallahu yəvmə yəlqa. Yəni Allah Ta'ala ondan razı olar. Və mən samə səlasətə əyyam. Əgər 3 gün oruç tutdu Rəcəbdən, rəziyallahu ən və ərza. Allah Ta'ala həm ondan razı olar, həm bir iş görər ki, bəndəsi də ondan razı olsun. Yəni, o qədər ona nimət verər, o qədər çox xeyr ona yetirər. Və ərzəənhu xusəmaəhu yəvmə yəlqa. Həm Allah ondan razı olar, həm onu razı elər, o niməti ki ona verəcək. Və ərzəənhu xusəmaəhu yəvmə yəlqa. İnsanın bu dünyada ümzü birinə pislik eləyibdir. Ruz-i qiyamətdə ona xəsm olacaq, ondan haqqın istəyəcək. Allah Ta'ala bu üçün orucun bərəkətinə o xəsmlərin, o düşmənçilikləri ki, qiyamətdə istəyəcək, yaxından yapışsın, Allah Ta'ala o xəsmləri, o düşmənləri də razı eləyəcək ki, səndən əl götürsün. Və mən samə səbətə əyyamin min Rəcəb. Əgər biri 7 gün Rəcəbdən oruç tutdu, fütəhət əbvabu səmavati səbb ruhi izamat. O zaman ki dünyasında yaşayacak, 7 göylərin qapısı onun ruhuna açıq olar. Hətta yəsələ eləl mələkut el-əla. Ta yetişən mələkut el-əlaya. Və bu cür hədislər çox varımızda fəziləti Mahi Rəcəbdə və onun məxsusən oruç tutmasında çoxlu-çoxlu təkid olubdur və söz danışılıbdır. Əlbəttə Rəcəb ayının fəzilətləri çox-çoxdur. Rivayətlərdə varımızdır ki, 4 gecədir ki, onların ehyası, yəni insan onları oyaq qala, ibadətə məşğul ola, çoxlu savab var idi.
Onların biri şəb əvvəli Rəcəbdir. Rəcəb ayının əvvəlinci gecəsi. İndi sabahki Rəcəb olacaq. Məsələn, gecəsi. Ehya eləmək, ibadət eləmək, ən böyük savaqlardan və hürmətli zamanlardandır. Ehya üçün necə ki, Şəbanın 15-nin gecəsi ki, ağa İmam Zamanın viladət münasibətidir. O da gecədə ən böyük münasibətlərdəndir ehya eləmək üçün. Qərəzim budur ki, burada Mahir Rəcəbin birinci gecəsi də bu nəzərdən çox-çox əhəmiyyətlidir ehya eləmək və bu ayın istiqbalinə, ibadətinə, münacatlə getmək və birinci gündə də oruç tutmaq. Əlbəttə, əvvəl gecənin başqa adabı da vardı, işləri də vardı. Təharət almaq, qusl eləmək, bu gecənin özünün quslu vardı. Necə ki, birinci gün Rəcəbin yenə də özünün quslu vardı, ixtisasən. Adam paç bir günə varid ola, təmiz ola və oruç tutmaqdakı öz yerində. Müxtəlif dualar, müxtəlif zikrlər Rəcəb ayında çoxlu-çoxlu gəlibdir. Allah-u Teala inşallah bütün möminlərə tövfiq versin, Rəcəb ayının qədrin bilsinlər, bu zamanı əldən verməsinlər. Allahın məğfirəti, Allahın lütfi və məhəbbəti inşallah bütün möminlərə bu ayda şamil o, nazil olsun və bizləri mərhumlardan və məğfurlardan, bağışlanmışlardan bu ayda inşallah qərar versin. Əssalamu aleykum və rəhmətullah.